Tanımıram, eləmirəm. Nəslini bilmirəm, kimdir, kimlərdəndir, düz demirəm? Düz deyirsən, qadan alım, düz deyirsən. Mən niyə tanımadığım adamın qapısına elçi getməliyəm? Mən niyə onların ayağına gedirəm? Qoy onlar gəlsin mənim ayağıma. Evlənmək istəyirsən, qohumdan bir qız seç, bəyən evlən. Qohumdan tapa bilmirsən, bu boyda 5 mərtəbədə qalırıq. Çıx həyətə bir qız tap, evlən də. Götür elə Maisin qızı. Mais özü bax belə oğlandı. Bomba kimi də nərd oldu. Hə. O gün fikrəti 3 zərə bağlı. Öz də stəkan. Yox, hazırlaşırlar. Sinkilər hardadır? Yenə başladın kək eləməyə. Ondan da kək elə kək eləyə mən də səni sevirəm. Ətləndə nə olacaq? Əhqapsının razmeri neçədir? Biologiyada o dərsdə olub olmayıb. Əlim başıma yığım köçəyə burada. Atanın səsi başıma düşür. Dır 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 dır. Şamil. Ayşan. İşte birdən qızı bizə versələr, biz ona hədiyə almalıyıq. Nə hədiyə? Hədiyə nədir? Mən hədiyə vermişdiniz. Biz sənə elçi gəlmirdik. Siz bizə elçi gəlirdiniz. Hə, nə olsun ki? O qızı məndən nə yaptıqdır? Həh, amma qurban. Heç ara çıxma. Açar götürmürük. Xaldən işdə yemək var. Acanda qızdırı bir yersən. Yaxşıca. Bir də qurban sənə. Kimi beləsən, sonra qazı bağla. Allah eləmək üç bir də... Sən nə danışırsan? Elçiliyə gedirik, bir iki saata qayıdıb gəlirik. Şş, başımı itirmişəm təmiz. Adə, aç qapını. Mama, qırılı oğlum, hə almamış qayıdmıdır, nə ola bilsin, onlar indidən hə deməyə hazırdılar. Amma əsas məsələ mənim hə deyib deməməyimdir. Aç, çıx görümü. Sən mə rahat olma, hər şey yaxşı olacaq. O bax, rəhmətli atam sizə elçi gələndə. Atam dedi ki, mənim sizə veriləsi qızlarım yoxdur. Düz deyib də. Üç bacını birdən istəyirdi. Doğrudan mənim dədəm niyə elə eləyib o? O pilləkənə də düşüb qalxmaq öldürəcəyi məni. A kişi, yolda şokoladdan zatdan da alarıq. Bu nə da, bundan bizə xeyir gəlməyəcək. Elə arada pilləkəndən biz yıxılacaq. Mən bilirəm də, ehtiyatla gəl. Alo, çıxdı bizimkilər, gəlirlər. Siz nə? Alo? Alo? Bunu da ürəyə getdi. Sakit, sakit. Kişiyəm mən, nə olub burada? Oh, həyəcandan səşinə yoxdur. Hamı boşanırdı, ansızdı. Boşanır. Boşanır dedim, mən evlənməmiş boşanırdım özümü. Qızım 100% buradır. Hə, ata, Samirin göndəri location buranı göstərir. Bizi bilə salacaq ya bizi bu. Binalara baxa, özü də bu cür yerdə. Sağ ol, qayət. Məndən ağıllı tərpənir. Səni sevirəm. Axran astava, özü də bura gəlir. Özünüzü elə aparın ki, güya qonaq gəlmiş. Elə qonaq gəlmiş idi. Salam, buyurun. Biz zat ilə gəlmişik. Az nəydi onun adı? Bilmirəm ki. Ay oğlum, xeyr işə gəlmişik biz. Tutma bizi. Eldar müəllim, niyə gəlmişsiniz? Hə, səhər-səhər məlumat vermişdi müəllim. Xoş gəlmişsiniz. Liftə minib 7-ci mərtəbəni çıxarsınız. Hə, baş üstü, baş üstü. Az bunların parkovkası da var ki. Bax, sənə deyirəm, özümdən imkanlı adamın qızını almaram. Alma, qadan alım, alma. Bunun elə girişində 3 dənə lifti var. Allah bilir, neçə qapısı olacaq. Deyirəm, bəlkə bu qapının biri düz evin içinə açılacaq. Düz deyirsin, o da düz deyirsin. Ha, sən canım, gəlin qayıdaq dala, biabır eləməyək özünüzü. Dayan görmək, ayıb deyək. Qızı almasaq da qalaq, ev eşiklərinə baxaq, sonra düşərik də. Keç. Biz bu birisi ilə qalxıdıq. Görəsən, bu liftlər neçəyədir? Neyinirsən ki? Lift alacaqsan? Bilmək olmaz. Heyf, liftdə kamera var. Neyləmək istəyirdin?
Üzürlü sayın siz Allah. Her şey elə tez oldu ki, heç hazırlıq işləri də görə bilmədik. Görünür. Heç narahat olmayın. Her şey yaxşıdır. Bu havalar birdən-birə qızdı. Qardaşın üçün. Ha, düz deyirsiniz. Əvvəllər yazın yaz vaxtı var idi, yayın da yay vaxtı. Hə, qardaş, vallahi düz deyirsən. Heç bilmirsən ki, yay hardan gəldi, qış hardan getdi. Bir də görürsən ki, qışın oğlan çağında gün çıxır. Deyir o atılan raketlər atmosfer qatını deşik-deşik eləyib deyənə qlobal istiləşmə baş verir. 100 ildən sonra su qızıldan baha olacaq. Elə bil ki, su qiymətinə deyəndə bahalı şey nəzərdə tutacaqlar. Düz deyirsiniz. Nə də olmaz. Ümumiyyətlə, bizim ailəmizin də çox qədim kökləri var. Maksud biraz az danışandı, amma çox ağır təbiətli insandı. Maksud başda. Müəllim, sözün düzün demək lazımdır da. Nə siz bizi tanıyırsınız, nə də biz sizi. Mənim gədəm 2 aydır mənim başımı xarab eləyib ki... Ömrümü çürüdüb ki, həyatıma girib... Təkid eləyir. Bəli, təkid eləyir ki, biz sizin qapıya elçiliyə gəlir. Mən də deyirəm ki, ay bala, mən o adamı tanımıram, bilmirəm kimdir, nəçidir, nərdə oynaya bilir, bilmir. Amma bana deyirəm, o qızı bizə verməsəz biz incimərik. Durun gedək. Ay, Maksud, yenə zarafatından qalmırsan. Bizim kişi belədir də, həmişə deyib gülməyi xoş deyir. Uşaq vaxtı kafeyində oynamaq istəyib, evdəkilər qoymayıb. Bir də TikTok çəkmək istəyibiz qoymuruq. Çox özür istəyirəm. Siz özünüz belə nə işlə məşğulsunuz? Mən tikinti üzrə mühəndisəm. Həyat yoldaşımsa müəllimədir. Mühəndis və müəllimə. Maraqlıdır. Bu yaxınlarda oxumuşam ki, bir sıra fırıldaqçı bizim kimi saf. Hər şeyə inanan bir ailəni alladıblar. Doğrusu, heç rastıma çıxmayıb. Ona da qayıdacaq. Yeri deyil. Sizinkindən yaxşı olmasın. Belə bərli bəzəkli evləri günlük 100-200 manata kirayəyə götürürlər. Sən nədən bilirsən bunlara? Və bizim kimi saf ailə ilə güyə qohum olacaqlar deyə elçi qəbul eləyib, qızıllarını alıb qaçırlar. Allah, sən saxla. Sən bu gic-gic xəbərləri aradan oxuyursan. Mən də belə baxıram, maşallah, sizin eviniz belə qəşəng pəncərələr, bahalı qapılar. Qubçağız var? Var. Baxmaq olar? Şəxsiyyət vəzqəsi. Vaxtı bitməyib. Hatta uyğun gəlir. Bunlar mən gözlədiyimdən də profesionalıymış. Mən çox üzr istəyirəm. Bilmək olar, nə axtarırsınız? Bəs deyil, bunun saçına, saqqalına, özünə aparmağına. Yəni, mühəndis maaşı ilə bu yerdə belə remont dev almaq olur. Kümə gəlirsən. Mən düzü başa düşmürəm, istədiyiniz nədir? Sən məni çox yaxşı başa düşürsən. Bu ailəyə ikinci qabırğa lazımdır. Oğlum, sən nə danışırsan? Nə qabırğası? Biz qızımızın xoşbəxtliyinə görə... Ay, bacı,
Sen ona fikir verme. O da küsüsüdür. Anam. Anam deyərkən vurduğum ovruğuya fikir verir. Neçə oğlunuz isə belə ana deməyib. Bir sözlə. Bu ailənin kürəkəni kimi mən sizin yalan danışdığınıza inanıram. Nə yalan danışıram? Bu ev sizin deyil. Bəs kimindir? Kopça bizim adımıza deyil. Bizimdir. Ev kimin adınadır? Neçəyə götürmüşsünüz? 100 manata yoxsa 150? Şamil, sən bu evdə olmuşsan? Ay qız, mənim bu evdə nə işim var axı? Bu cavan oğlan bizim evdə olur. Birinci dəfədir görürəm. Leyla! Cəmaatı özümüzə güldürmüyor. Yəni demək istəyirsiniz ki, belə yerdə, parkovqalı, üç liftli, remontlu ev götürüb bizi allada bilərsiniz. Mən heç vaxt imkan vermərəm ki... Bəsdirin! Kreditə, buranı, remontlu. Ha, özü də bizə uyğun şərtlərlə. Asakka, özürüz əyə, mən hardan bilim? Ha, sən saxla. Oğlunuzu qızım. Qızınızı oğlumuza istəyirik. Elə bizim də istəyimiz cavanların xoşbəxt olması üçün əlimizdən gələni eləməkdir. Allah xoşbəxt eləsin. Xoşbəxt olsunlar. Xoşbəxt olsunlar. Qızım, bir şirin çay gətir. Sevindi. İndi isə hər kəs sevinəcək. Kristal Abşeronda 20% ilkin ödəniş, 20 ilə də kredit şərtləri ilə tam təmirli və çıxarışlı mənzillərə sahib ola bilərsiniz. Kristal Abşeron, xəyallarınızı inşa edirik. Mars. 100% artıq.